Əldən çıxdı şahlıq taxtı. Ağac idim, kör gəzirəm. Var dövlətim qaldı yada, qəpi-qəpi pul gəzirəm. Qalmaz məndə daha ağıl, xoş günlərim olub nağıl. Dağıl səni, dünya dağıl, ağa idim, qul gəzirəm. Məkanım hicran dağında, ayrılığın ucağında, ruhən doğma ucağında, köz axtarır, kül gəzirəm. Bəxtiyar, ümidlə yaşa, başın dəydi daşdan daşa, sonra yaydın yar yoldaşa, doğma yurda yol gəzirəm, doğma yurda yol gəzirəm.